Türkiye'nin Çorum vilayetinde bir pişik 4 ildir insanlardan küstüğünden damlarda yaşayır. Galatasaray yerli mətbuata istinadən bildirir ki, damda yaşayan pişiyi yeməklə ətrafda yaşayan insanlar təmin edir. Dəfələrlə insanların və yanğın söndürənlərin səylərinə baxmayaraq, inatkar pişiyi damlardan aşağı indirmək mümkün olmuyor. İnsanlar hər gün dama onun üçün su, yemək qoyurlar. Pişik insanlar olmayanda gəlib yeməyini yeyib gedir. Bugün Gəncə Ağır Cinayətlər Məhkəməsində Tovuz rayonunda 10 yaşlı Nərmin Quliyevanı qətlə yetirməkdə təqsirləndirilən İlkin Süleymanovun cinayət işi üzrə növbəti məhkəmə prosesi keçirilib. Hakim Dadaş İmanovun sədrliyi ilə keçirilən prosesdə Nərmin Quliyevanın əmisi Arif Quliyev yenidən şahid qismində ifadə verib. O təqsirləndirilən şəxsin müdafiəçilərinin suallarını cavablandırıb. Qeyd edək ki, Arif Quliyev ötən prosesdə də ifadə vermişdi, lakin təqsirləndirilən şəxsi müdafiəçilərinin suallarını cavablandırarkən ortaya ziddiyyətli cavablar çıxdığından ifadəsinin növbəti məhkəmədə davam etdirilməsinə qərar verilmişdi. Məhkəmənin növbəti iclası noyabrın 3-ünə təyin edilib.